Dəyərli ziyalımız Rəşid müəllimin vəziyyəti ağırlaşıb. Hamımızın sevimlisi olan Rəşid müəllim koronavirusa yoluxub. Daim sözün düzünü deyən insan ləyaqətini, xalqının mövqeyini bütün vəzifələrdən, var dövlətdən üstün tutan Rəşid müəllimin vəsiyyəti, mən ölürəm artıq son nəfəsimdir. Koronavirus mənim də boğazıma çöktü. Mən nə etmişəmsə, nə demişəmsə, əziz xalqım yaxşı yaşasın deyə eləmişəm. Bilirəm ki, mən öləndən sonra məni Azərbaycan xalqı unudacaqdır. Mən üzülmürəm, çünki insan unutqandır. Sizi bağışlayıram, onsuz da mən yox olub gedəcəm. Artıq korona məni bu dünyadan ayırıb aparacaq. Heç kim məni bəyənməyəcək. Hamı unudacaq. Mən yox olacağım. Mən sizin bircə dənə ziyalınız, əsli ziyalınız olduğuma görə fəxr edirəm. Xalqım, mən sizin hürmət etdiyiniz axsaqqalınız olabildimsə, nə xoş mənə. Sizi sevən Rəşid babanız. Bu sondu, mən gedirəm deyə bildirib. Allah şəfasını versin. Azərbaycanda bugün koronavirus infeksiyasına 322 yeni yoluxma faktı qeydə alınıb, 845 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Azadqadın az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 11 nəfər COVID-19-dan vəfat edib. Bu isə o deməkdir ki, bu azalma ilə əlaqədar yumuşalımlar olacaq. Görkəmli Azərbaycanlı sənədli film rejissoru Nazim Rza İsrafiloğlu 80 yaşında vəfat edib. Nazim Rza İsrafiloğlu Gəncə şəhərinin ziyalı ailələrindən birində anadan olub. Atasının babası Rza Əsədullayev Gəncə bölgəsində tanınmış bir xeyriyyəçi, ana babası Mirzə Məhəmməd Axundzadə isə ilk Nizamşünas Difay Partiyası Gəncə şöbəsinin katibi olub. 1945-ci ildə ailə Nazim Rzayevin orta məktəbdə oxuduğu və fortepiano sinfində musiqi təhsili aldığı Bakıya köçüb. Nazim Rza İsrafiloğlu sənədli film istehsalı sahəsində odlu məmləkət. Neft və Cahan Savaşı, Axundzadə iki hissəli sənədli film Ermənilər. Parisizmin anatomiyası neft kimi görkəmli əsərlər yaradıb. Allah rəhmət eləsin. Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən yanvarın 19-u axşamdan başlayaraq 21-i gündüz edək Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, arabir yağıntılı olacağı, sulu qara keçəcəyi gözlənilir. Şimal-qərb küləyi 15-20 mis arabir 23-25 misdək güclənəcək. Havanın temperaturu ötən günlə müqayisədə tədricən 5-10 dərəcə aşağı enəcək. Çoxun olacağı yanvarın 21-22-də gecə saatlarında yolların buz bağlayacağı ehtimalı var. Azərbaycanın rayonlarında isə yanvarın 18-i gündüz qərb rayonlarından başlayaraq hava şəraitinin dəyişəcəyi, arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Qərb küləyi arabir 15-18, bəzi yerlərdə arabir 23-28 misək güclənəcək. Havanın temperaturu ötən günlə müqayisədə tədricən 5-10 dərəcə aşağı enəcək. Çoxun olacağı, yolların buz bağlayacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidməti hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Xidmətdən Oxu24 qama verilən məlumata görə yanvarın 21-22-də Respublika ərazisində çoxun olacağı, gecə saatlarında yolların buz bağlayacağı ehtimalı var. İnsanlara ehtiyatlı olmağı səsləyiblər. Həftə sonları ölkə ərazisində ictimai nəqliyyatın fəaliyyətinə tətbiq olunan məhdudiyyət davam edəcək. Oxu24.com-un məlumatına görə, bu Nazirlər Kabinetinin müvafiq qərarında əksini tapıb.
Qərara əsasən bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyətinə xüsusi karantin rejiminin sonuna dək məhdudiyyət tətbiq olunacaq. Biz 2 milyon insan üçün 4 milyon vaksin almışıq. Oxu24.com-un verdiyi xəbərə görə bunu prezidentin köməkçisi Şahmar Müslümov deyib. Vaksin bir insana 2 dozada vurulur. Sinovac şirkətinin regional nümayəndəsi vasitəsilə 4 milyon doza almışıq. Azərbaycana hələ bunun az bir hissəsi gətirilib, onlar istehsal etdikcə qalanları da gətiriləcək. Çox tərəfli platformada isə əhalinin 10%-i, yəni 1 milyon adam üçün 2 milyon doz alınması ilə bağlı müqavilə imzalanıb. Əlavə olaraq 10% ilə artırmaq imkanımız var. O bildirib ki, virusa yoluxub sağalan insanlara vaksin vurulmur, çünki onlarda artıq immunitet var. Dünyada, o cümlədən Azərbaycan ərazisində yeni növ koronavirus xəstəliyi ilə bağlı mövcud sanitar-epidemioloji vəziyyət təhlil edilmiş virusun yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısını alması məqsədi ilə ölkə ərazisində xüsusi karantin rejiminin müddətinin 2021-ci il 1 aprel saat 06:00-dək uzadılmasına qərar verilib. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahda Oxu24.com-a verilən məlumata görə eyni zamanda bir sıra ölkələrdə və Azərbaycanda xəstəliyin yayılma dinamikasında müəyyən stabillik müşahidə olunduğundan sərtləşdirilmiş xüsusi karantin rejimi çərçivəsindəki məhdudiyyətlərin bir qisminin 2021-ci il 18 yanvar saat 00:00-dan yumşaldılması qərarı alınıb. Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2021-ci il 18 yanvar saat 00:00-dan etibarən Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində Lənkəran, Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərində yaşayış yerini və olduğu yeri SMS icazə, icazə yox az portalı və xidməti vəsiqə əsasında tərk etmək sistemi ləğv olunur. 2021-ci il 25 yanvar saat 00:00-dan etibarən ölkə ərazisində aşağıdakı iş və xidmətlərin fəaliyyətinə icazə verilir: bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər, muzey və sərgi zallarının fəaliyyəti, şəhərlər arası və rayonlar arası hərəkət. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində pandemiya dövrü ilə əlaqədar Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarları ilə müəyyən edilmiş məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır.